Kömək altında bidət sayılma yoxsa? Yox, bidət deyil. Bidət deyil. Və lakin biz belə qılırıq, düzdürmü? Bidət deyil və lakin səhih sünnətə müxalifdir. Yəni namazda əllərin bağlanması barəsində demək olar ki, alimlər ittifaq ediblər. Nə üçün deyirəm demək olar? Bəzi rəvayətlər gəlib İmam Məlikdən ki, əllərin açıq olmasına dair və tabiinlərdən də bəzilərindən gəlib, yəni o sənədlərin səhihliyi, zəifliyindən danışmıram, ümumən deyirəm. Belə, yəni əhlüsünnə alimləri bu məsələ üzərində birləşiblər ki, namazda əllər bağlanılır. Aydındır. Və lakin bağlanandan sonra hara qoyulur, bunda ixtilaf ediblər. Bir qism alimlər deyiblər ki, sinənin üstü və ya sinənin altı, yəni eyni hökum gedir. O da nə üçün eyni hökum gedir? O soram deyəcəm. Çünki namazın yəni əlləri bağlamağın formasından, çünki əlləri sən namazda əlləri bağlamağın üst forması var. Əl üstündə. Çünki əl üstündə sən qoyanda sinəyə düşür. O formalardan da biri nədir? Qoldan tutmaq. Qoldan tutan da artıq sinənin altına düşür. Ona görə sinənin üstü və sinə altı eyni hökmdə, yəni sadır. Aydındır, sinə. Bəziləri bunu deyib və bəziləri deyiblər ki, göbəyin üstü və göbəkdən biraz yuxarı və bəziləri deyiblər göbəkdən aşağı. Göbəkdən aşağı nə ki hədislər gəlib? Məsələn, İmam Əhmədin Musnədində, həmsinin Abu Davudun Sünənində. Təsəvvür et ki, hədis İmam Əhmədin Musnədindədir. İmam Əhməd hədisi özü zəif görür. Hədis Abu Davudun Sünənindədir. Abu Davud hədisi zəif görür. Yəni bundan o yanası yoxdur. Abu Davud hədisi gətirir. Məsələn, Abu Davud sünənlər içərisində ən çox fiqhi hədis olan kitabdır. Yəni bütün fiqhi məsələlərə toxunub. Məsələn, bölüm açıb ki, namazda əllərin bağlanma bölümü. Sonra bölüm açıb ki, namazda məsələn əllərin sinəyə qoyulması bölümü və namazda əllərin göbəkdən aşağı. Hamısını bir-bir bütün hədisləri gətirib. Aydındır? Və elə Abu Davudun sünənində Tavusun rəvayətində gəlir. Səhih sənədlə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm namazda əllərini sinəsində tuturdu. Səhih hədisdə gəlir. Və o hədisdən sonra Abu Davud hədis gətirir. Namazda əllərin göbəkdən aşağı qoyulmasına dair və özü deyir ki, hədis zəifdir. Axı bəs rükudan sonra bağlamaq. Və namazda əllərin göbəkdən o aşağı qoyulması var ha. Yəni, o hədislərə səhih deyən alim belə yoxdur. Hədis əhli ittifaq ediblər o hədislərin zəifliyi barəsində. Ona görə hətta İmam Beyhəqi, rahimallah, Sünənül Kübrada bölüm açır. Bəli. Bəli. Necə? Nəyin? Sünədə tutmaq, tavusdan gələn. Yox. Fəqət tavusdan gələn rəvayət barəsində alimlər deyiblər ki, Mursəldir. Mursəl. Çünki tavus tabiindir. Allah Rasulunu görməyib. Sahabə deyil. Tavus deyib ki, Peyğəmbər sallallahu aleyhi ve sellem namazda əllərini sinəsində bağlayırdı. Və tabiindir, hədisin sənədində sahabə düşüb. Və hədis mursəldir. Və bütün alimlərin ittifaqı ilə mursəl hədis hüccətdir. Mursəl hədis hüccətdir, xüsusən də ki, onu dəstəkləyən başqa hədislər varsa. Aydındır. Yəni, hədis dəlil olaraq, hədisin dəlil olmasında ixtilaf olunmuyub. Çünki namazda əllərin sinəsində bağlanmasına dair tək hədis o deyil axı. Ondan başqa da hədislər də var. Yəni, zəif hədisə qarşı zəif hədislər çoxdur. Hətta sinədə bağlanmağa. Sırf səhih hədisi götürsək, 5-6 hədis var. 5-6 hədis var. İmam Əhməd Musnədində gəlir. Vail İbn Hucurun rəvayətində, İbn Xüzeymən səhihində gəlir, Abu Davudun sünənində gəlir. Müxtəlif-müxtəlif hədislərdir. Ayrı-ayrı sənədlərlə, ayrı-ayrı ravilərdən aydındır. Bu ələm səhih və həsən olanlara deyirəm. Və lakin hətta zəif olan hədislərə düşsək, əllərin sinədə bağlanmasına dair elə hədislər var ki, o hədislər göstərir ki, namazda əllərin sinədə bağlanmasına dair Quranda ayələr var. Yəni, zəif hədisə qalsa. Fəsalli li rabbika vənhar. Kövsər surəsindəki ayə. Fəsalli li rabbika vənhar. Fəsalli. Namaz qıl. Li rabbika. Rəbbin üçün vənhar. Nəhara feyli boğazlamağa deyirlər. Heyvanı boğazlamaq.
Yəni Rəbbin üçün namaz qıl və qurban kəs. Və o nəhrə feylinin mənalarından birisi də namazda əllərin boğaz yaxınlığında sinədə bağlanmasıdır. Lüğəvi cəhətdən bu mənanı verir. Ona görə təfsir kitablarına baxsa, məsələn Tabarinin təfsirinə, İbn Abbasdan və Əlidən iki ayrı sənədlə gəlir ki, onlar bu ayəni təfsir edəndə deyiblər ki, Fasalli li rabbika vanhar, Rəbbin üçün namaz qıl və əllərini sinədə bağla. Vanhar, əllərini sinədə bağla. Yəni o cür zəif hədislərə qalsa, şahid kimi, ona şavahid deyirlər, yəni bir mursəl hədisə, bir həsən hədisə, səhih hədisə, qıraqdan şahid gücləndirmək üçün o cür hədislər çoxdur. Aydındır, biz onları demirik. Yalnız səhih olanları deyirik.